Hər birinizi salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Türkiyə-Rusiya münasibətlərində problemli mərhələ başlaya bilər. Hər halda rəsmi Ankaranın Ukrayna böhranına münasibəti Rusiyanın maraqları ilə qətiyən uzlaşmır. Əksinə, kəskin ziddiyyətlərin mövcudluğu açıq-açağar nəzərə çarpar. Xüsusilə iki önəmli məsələdə Türkiyənin qətiyyətli davranması Kremldə məyusluq yaradır. Birincisi, rəsmi Ankara Ukraynanın ərazi bütövlüyünün toğunulmazlığı məsələsində sabit mövqeyə malikdir. Rusiyanın Türkiyəyə dost olan bu ölkənin ərazi bütövlüyünə qarşı yönəlmiş bütün davranışlarına etiraz eləyir və kəskin reaksiya verir. Digər tərəfdən, Türkiyə Ukraynaya məxsus Kırım yarımadasının Rusiya tərəfindən ilhaq edilməsinə də qarşı çıxır, bunu yol verilməz hesab eləyir. Türkiyə prezidenti Rəcəb Tayyəp Ərdoğan istədiyim ərazini işğal eləyərəm anlayışının müasir dünyanın şərtlərinə qətiyyən uyğun gəlmədiyini açıq şəkildə vurğulamaqla Kremlə birbaşa mesaj göndərib. Hazırda Kremldə Türkiyə liderinin belə konkret mövqedən çıxış etməsi heç də məmnunluq yaratmayıb və Rusiya siyasi dairələrində Türkiyə prezidentinə yönəlik tənqidlərin artması da bu önəmli məqamla birbaşa bağlıdır. Ancaq bütün bunlara baxmayaraq, rəsmi Ankara-Ukrayna-Russiya hərbi-siyasi qarşıdurmasının diplomatik danışıqlar yolu ilə həll edilməsi məqsədi ilə İsrailli cəhdlərini davam etdirir. Türkiyə prezidenti artıq Rusiya və Ukrayna liderlərini eyni vaxtda Ankaraya dəvət eləməklə vasitəçilik missiyasını öz üzərinə götürməkdə prinsipiyal mövqe tutur. Və indiki vəziyyətdə rəsmi Ankaranın vasitəçiliyi missiyasını tez tələsik geri çəkməyi Rusiyaya o qədər də sərfəli deyil. Məsələ ondadır ki, belə davranış beynəlxalq məkanda Rusiyanın aqressiv dövlət imicinə yeni xoşa gəlməz əlavələr eləyə bilər. Ona görə də Rusiya prezidenti Vladimir Putin Türkiyə liderinin Ankara'ya dəvətini ilkin mərhələdə qəbul etmə məcburiyyətində qalıb. Halbuki Kremlin hazırda Rusiya prezidentinin Ankara'ya səfərinə qətiyyən istiyanaşmır. Çünki Türkiyə prezidenti Recep Tayyip Erdoğan yalnız Kreml sahibi Putin'i deyil, eyni zamanda Ukrayna lideri Vladimir Zelenskin'i də Ankarada görmək istəyir. Prezident Erdoğan'ın əsas məqsədi bu iki ölkə liderini Türkiyənin vasitəçiliyi ilə bir araya gətirməklə Ukrayna böhranının siyasi diplomatik yolla nizamlanmasına nail olmaqdır. Belə hazırda hər iki qarşıduran tərəf ilə xüsusi münasibətlərə malik olan Türkiyənin belə vasitəçilik missiyası üçün siyasi potensialı kifayət qədər genişdir. Ancaq Türkiyə prezidentinin vasitəçiliyi ilə Rusiya və Ukrayna liderlərinin nə vaxt görüşəcəkləri hələlik məlum deyil. Düzdür, Ukrayna prezidenti Zelenski dəvəti qəbul eləyərkən Türkiyəyə səfəri dərhal reallaşdırmağa hazır olduğunu da qətiyyən gizlətməyib. Görünür, prezident Putin-in Ukrayna səfərinin vaxtını dəqiqləşdirməyə o qədər də tələsmir və ona görə də bu görüşün nə vaxt baş tutacağı hazırda daha çox Rusiya prezidentinin verəcəyi son qərardan asılıdır. Bəranlaşılır ki, Kremldə Türkiyənin Ukrayna böhranının nizamlamaçısı üzrə vasitəçilik missiyasına hələlik elə də müsbət yanaşmırlar. Türkiyənin NATO üzvü olması, Ukraynanın ərazi bütövlüyünə və Qırımın ilhaq edilməsinə yönəlik rəsmi mövqeyi Rusiyanın maraqları ilə kəskin ziddiyyət təşkil edir. Bu baxımdan Kreml Türkiyədən bu iki önəmli məsələyə daha yumşaq və ya tolerant münasibət gözləyir. Ancaq rəsmi Ankara dost və tərəfdaş hesab elədiyi Ukraynanı Türkiyənin Rusiyana son vaxtlar inkişaf prosesində olan münasibətlərinə qurban vermək istəmir. Ona görə də İsrail ilə hər iki tərəfi mövcud narazılıqların aradan qaldırılması üçün Türkiyənin vasitəçiliyi ilə siyasi diplomatik danışıqlara çağırır və bu məsələdə rəsmi Ankara hətta öz prinsipiyl mövqeyi ilə Rusiyaya təziq göstərməyə də çalışır. Beytimalan Kreml hələlik prezident Putin'in Anqara'ya dəvət olunmasına müsbət cavab versə də, həmin səfərin yaxın vaxtlarda reallaşmasına həvəs göstərməyəcək. Yəqin ki, Rusiya bu səfərin baş tutması üçün ilk növbədə öz maraqlarına cavab verən zamanı gözləyəcək. Halbuki rəsmi Anqaranın vasitəçilik missiyasının geri çevrilməsi də Rusiyanın maraqlarından uzaqdır. Əgər Kremlin belə bir addım atarsa, bunun nəticələri yalnız Rusiyanın aqressiv dövlət imicinin möhkəmlənməsi ilə məhdudlaşmaz. Hər halda Kremlin Türkiyənin tamamilə Rusiyanın beynəqaq rəqiblərinin düşərgəsinə yönəlməsindən qətiyyən məmnun qalmaz idi. Məsələ ondadır ki, rəsmi Ankaranın vasitəçilik missiyasının geri çevrilməsi Türkiyənin birmənalı şəkildə Ukraynanın, o cümlədən Amerika və NATO-nun yanında yer almasına səbəb ola bilər. Ən azından ona görə ki, hazırda Ukraynanın Rusiyə hərbi aqressiyasından yayındırılması rəsmi Ankaranın əsas siyasi diplomatik hədəfləri sırasına daxildir və rəsmi Ankara bu niyyətini də qətiyyən gizlətmir. Buna əmin olmaq üçün Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın son açıqlamasına diqqət yetirmək tamamilə kifayətdir. Çünki Türkiyə lideri bir tərəfdən Ukrayna'nın ərazi bütövlüyünün toxunulmazlığı məsələsinin rəsmi Ankara üçün qırmızı çizgi olduğuna eyham vurub, ardıncasa Rusiyanın Ukrayna'ya hərbi müdaxilə edəcəyi təqdirdə Türkiyənin NATO üzvü kimi öz öhdəliklərinə sadiq qalacağını vurğulayıb. Təbii ki, bu Rusiyaya yönəlik olduqca ciddi xəbərdarlıqdır. Rəsmi bu xəbərdarlıqla ilə... Türkiyə Ukraynaya qarşı Rusiyanın işğalçılıq siyasətini dəstəkləmək niyyətində olmadığının mesajını Kremlə çatdırmış oldu. Bu isə deməkdir ki, Türkiyə-Rusiya münasibətləri ciddi şəkildə zərbə ala bilər. Rusiya qarşılıqlı münasibətlərin belə zərbələrə məruz qalmamasında indi Türkiyədən daha çox maraqlıdır. Və bu baxımdan Kremlin Türkiyənin vasitəçiliyi missiyasının Rusiya üçün həll edici məqamda müraciət eləyə biləcəyi ehtiyat variantlardan biri kimi qalmasına çalışacağı da əti yenə istisna deyil Hörmətli izləyicilər, Lavrov qeyd eləyib ki, Amerika və NATO-nun cavabı bizi qane edən cavab deyil, əsas tələbimizi isə qəbul eləməyiblər. Əsas tələbdə NATO-nun genişlənməyəcəyinə qəlbin yazılı zəmanət verməsi idi ki, bu da baş vermədi. Baş verməsi zətn mümkün də deyildi. Ekspert Natiq Cəfərlidiyir ki, indi top Kremlin sahəsindədir. Əgər cavablara qənaət olub uzun uzadı danışıqlara razılıq versə, Putin bunu daxili ictimai fikir sırıya bilməyəcək. Kreml uzun illərdir ki, aqressiv, militarist, imperialist toplum formalaşdırıb. İndi öz yarattığı gözləntilərin əsirinə çevrilib. Kreml heç bir addım atmasa, artıq məğlubdurma düşəcək. 2024-cü ildə Putin'in seçkiləri fiyaskoya uğruya, hərbi-militarist və imperialist qüvvələr ona qarşı çıxacaq. Rusiyada liberal müxalifət yoxdur, zaten yaranması da çətin məsələdir. Tarixi ədalət, cəmiyyətin qodları liberal müxalifətin yaranması üçün münbit zəmin deyil. Rusiyada həm sol, həm də millətçi şovinist dövlətçi qüvvələr var. Putin onların ortaq tarixi rus torpaqlarını qaytaran statusunda olan bir liderdir. Kremlin indi cəriyə addım atıb, Donbasın ilhaqından SSR-in fərqi formada bərpasına imtina eləsə, Putini yiyəcəklər. Militarist imperialist cəmiyyətə mesaj üçün Putin nə selməldir? Bəs bu nə ola bilər? Çox güman ki, Rusiya ilç olaraq Donetsk və Lugansk xalq respublikalarını tanıyacaq. Sonra məs onların bayrağı adı altında Ukraynana lokal səfırlara gedəcək. Əsas hədəfi də Ukraynanın Azov dənizinə çıxışını tam qapadaraq Donbas vasitəsilə Kırma quru yolu əldə etmək, Kırımın su problemini bir dəfəlik çözmək olacaq. Bunları ələsə Rusiya cəmiyyəti çarı 2024-cü ildə də bəhbəh ilə yenidən taxta oturduracaq. Qər tarbii ki, bəzi sanksiyalar tətbiq eləyəcək, amma sonda razılaşacaqlar ki, Qırım və Donbas itirildi. Ukraynanı bunu qəbul etməyə məcbur edəcəklər, amma əvəzində də Ukraynanın yerində qalan hissəsi NATO və Avropa Birliyinə üzv olacaq. Bundan sonra Kreml Donetsk və Luqansk respublikalarında referendum keçirib, öz tərkibinə qatacaq. Həmin ərazilərdə böyük hərbi bazalar qurub raketləri üzü Qərbə tərəf düzəcək. Sonra bir müddət soyuq müharibə və dəmirdə pərdə düşəcək. Rusiyada Post-Putin dövrünə hazırlıq başlayacaq. Elitadan kimsə gizlincə Qərb ilə anlaşma gələcək, Putinin dən sonra gəlib münasibətləri düzəldəcək. Amma işğal etdikləri torpaqları geri qaytarmayacaq. Hər şey Putinin üzərinə yüklənib tarixi barış elan ediləcək. Hörmətli izləyicilər, bu xəbəri də mütləq diqqətinizə çatdırmalıyam. Rusiya Laçında yol çəkir. Ümid edirəm bu yol kimə və niyə, nə üçün həqiqətən maraqlıdır. Əsla düşünməyin ki, Rusiyanın güzəştə getməsindən bir dəfə istifadə ediyəndən sonra bundan daima faydalanıb biləcəksiz. Ruslar həmişə əldən verdiklərini geri qaytarırlar və onlar gələndə imzaladığımız anlaşmalara güvənməyin. Həmin anlaşmalar yazıldıqları kağıza belə dəyməz. Otto von Bismarck əsirlər əvvəl belə demişdi və tarix göstərir ki, onun sözləri aktuallığını itirməyib. Azərbaycanda Laçın rayonunda Laçın dəhlizinin alternativ olacaq yolun tərkib hissəsi olan körpünün inşasına başlanıb. Körpü Həkəri çayı üzərindədir. 2020-ci ilin noyabrın 10-unda Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üçtərəfli bəyanatın şərtlərinə görə Laçın rayonunun və Eyn adlı şəhərin Azərbaycan silahlı qüvvələrinin tam nəzarətinə keçməsinə 1 il 10 ay qalıb. Ermənistandan Azərbaycanın Xankəndi şəhərinə Rusiyanın sülhəranlı kontingentinin müvəqqəti yerləşdiyi ərazidə olan məkana gedən dəhlizə alternativ yol çəkməsi, Murov dağında tunel çəkmək istəyi təbii ki, sülhəranlı fəaliyyət çərçivələrindən kənara çıxan məqamlardır. Rusiyalı sülh məramlılar özlərini az qala yerli məkanının sahibləri siyasi arbiterlər kimi aparır və ən başlıcısısı yerli ermənilərə istisnası olaraq bütün sahələrdə tam dəstək verərək onlarda bir sıra illuziyaların yaranmasına səbəb olur. Bütün bunlarla yanaşı, Xankəndində, əsgəranda, Ağdərədə, Xocalı'da Ermənlərin yeni mövqelər qurup inşa əməllərinə iri çaplı atıcı silahlar və zireli texnika, hətta tanklarla təhlinlər keçməsinə məs rusiyalı sülmərəmlər rəvac verir. Yaşananlar üçtərəfli bəyanatın şərtlərinin çox çobud şəkildə pozulması, Azərbaycan vətəndaşlarının həyatları və təhlükəsizliyi üçün real təhdidlərin formalaşmasıdır.